Braziliyanın Atletico Paranense klubunun qapıcısı Aderbar Santos yerli çempionatın 5-ci turunda keçirilən maçda oyun gedə-gedə smartfondan istifadə edib. Dialog TV xəbər verir ki, hadisənin görüntüsünü Benjamin Başqa adlı istifadəçi Twitter səhifəsində paylaşıb. Paranense klubuna qarşı maç mayın 13-ü keçirilib. Videoçarxda Santosun telefonu əlinə götürdüyünü və ondan bir müddət istifadə etdiyini görmək olur. Daha sonra Braziliyalı qapıcı onu meydançadan kənara atır. Maçda Atletico Paranaense rəqibi Paranense'ye 2-1 hesabı ilə məğlub olub. Qolları Santosun qoruduğu qapıdan Bremer və Roger Guedes keçirib.